Xəzərdən gəlmişik Əntiqənin yaşadığı ünvana. Hansı ki burada qonşular qaynaqata zəng edirlər ki, Əntiqənin evini su basıb və həmin su da bizim evə keçir. Hal-hazırda Əntiqə özü evdə yoxdur. Deyilənə görə xəstəxanadadır. Antisanitar vəziyyətdir, çox pis vəziyyətdir. Evlər bax gedib baxa bilərsiniz. Yəni açıq baxın da. Dəhşətli bir qoxu gəlir evdən. Hətta bir nəfəsimiz belə kəsilir. Yəni dayanmaq mümkün deyil burada. Çox çəkişlərdə olmuşam. Amma beləsini görməmişdim də. Yəni evdə burada bir saniyə belə qalmaq mümkün deyil. Yəni orada mənə iyi gəlir evə qapıya. Onda mən tez qaçıram bura ki, əntiqə bəs nəsə yanır. Mən artıq boğuluram. Mən qonşusuyam, gəlir çıxır bizim padvala, yəni oradan daşır, kanalizasiya suyları da gəlir bizim suyu açıq qoyub. Bəli, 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 gəlir çıxır. Siz nə demək istəyirsiniz? Mən bilirsiniz, baxıram, indi su basıb öz yerində ola bilir də belə təbii hadisədə, amma evdə natəmizlik də çoxdur. Mikrofonla daş, Əntiqə xanım. Boş qabı qaldır, bura qoymaqda. Mən yerdə qonşular özü də bilir. Əntiqə xanım. Başa düşürəm, qonşu, bana bir dəqiqə əzdir, o qonşulara çağırın, bir müraciət edin, köməkli nəsə bir o ev eşiyi təmizləməkdə, nədir ki, nə qədər, nə olsun başın aşağı? Bacı gəlib orada danışa, bir dənə kömək eləyib yıxışdıra bilmir. İki dənə bacım var, zəng elədilər ki, biraz pul verin, təmizləyək də evi. O, niyə çox istəyirsiniz? Orada su niyə basıb, hər yer qup-qurudur. Qup-quru deyib, prosu... Orada su var. İçəridə su var. Hə? İçəridə su var. Yox, orada nəmişlik var. Orada nəmişlik, amma siz deyək ki, suyun işi deyil. Yer qup-qurudur. Barılar hamısı sökülüb yerə. Başa düşürək. Qup-qurudur, bax, otağa bax. Nəmişlik var, hər şey var, amma natəmizlik nəmişlikdən çoxdur. Natəmizlik nəmişlikdən çoxdur. Bəli, əsas odur. Sənin evində natəmizlik yoxdur. Qadın özü deyir də, canım ağrıyır, ev işi görmürəm. Nə olsun canı ağrıyır? Can ağrılarla başqa bir adam yoxdur. Kimsə bir... Bəs mən də onu deyirəm ki, qonşu gəlir orada danışır, gözəl şəkildə, amma bir dənə o qabları yuyub təmizləyə bilmir. Qonşu boşdur, bəyəm, gəlsin. Yox, ya danışırsa, deməli, yaxındırlar da. Nə olsun ki, kömək eləsin. Arva deyib, canım var. Ona bax, aaa. Hansı qonşu gəlir kimsə evi təmizləyə? Hansı qonşu gəlir onu? Heç bir qonşu eləməz. Ay Allah, kirə bax, çirkən bax. Bax, evin içində baxın, görsünüz məli. Evin içində baxın. Deyirəm, mən yaşamalı evdə ölür. Su çıxır bütün üstə hamısı. Su yoxdur orada, biz orada su görmürük axı. Sən padvalı görmürsən axı, kravatların altını görmürsən. Dolu daşır içəri. Elə yeridir də, niyə yeridir? Padval çəkilməlidir, çəkilməlidir. Bildim. Kanalizasiya. Bildim hansı var. Kanalizasiya deyil, amma sudur da yığılıb burası. Masajı sulu yerdir. İndi neydən məsli istəyirsiniz? Qarğa misalını bilirsiniz. Qarğa misalını bilirsiniz. Yox. Qarğa baxır, görür ki, yuvasında yaşamaq mümkün deyil, pis gündədir də. Köçür gedir. Balasına deyir ki, köçək gedək. Kim istəyər abi? Başqa yerdə yaşayır, təmiz yerdə. Mən qonşulardan soruşun. Məsələn, bizdədir sələ. Əşməl hara gedirəmsə, bu məndən getmir, yenə oranı da batıracaq. Bunlar onu deməkisi. Qaraciyər xəstəsi necə olur, siz onu bilmirsiniz. Qaraciyər deyil. Onun serroz deyil. Serroz var, şəkər var, onun gastrit var. Serroz xəstəliyi özü elə bilir. Elə yerdə olan hər xəstəliyə tuturlar da qadın alındır. O matəmiz nəmişli yer, biz də nəmişli yerdə masazada mən də yaşayıram da. Masazın hər tərəfi nəmişli deyil ki. Ay xanım, o ində mənə gəlb, elə yerdə yaşayan adam valla hər cür xəstəliyə tuturlar. İnci min xətirdə dəyməsin. Çox natəmizlikdir. Adam o evə girə bilər. Adam o evə girə bilər. Bak, sən neçə yaşın var? Neçə? 57-ci ildən. Neçə? 67. 57-67. Mən fikir vermişəm elgi. O tənbəl insanların ruhunda bir şey var. Gəlirsin yaşın soruşmağa. Öz yaşların belə hesablamağı bizə qoyurlar ki, sən hesabla. 57 təvəllüd. Babalım, yaşı bilmirsən, onu da mən təvəllüd. Qaldıram, elə diyorum ki, təhsilsiz insan olam. Prosti deyirəm 57-ci dənə, bilirsiniz sizdə neçə yaşı? Bilmir, mən oturup insanı bilmirəm. Baxın, deyil 57-nin içindəyə. Yəqin demək istəmir. Baxın, papralar qurudu ki, o, bax, görsün, amma sadəcə
Quruduk, yox. Valla sona xan demiş ki, bu üç baş günün çirki deyil, bu illərin çirkidir yani. İllərin çirki, yox çay, qarın, qazın üçün çirkinə bax. Qazın üstünə baxanda. Adamın evinə qonaq gələndə bir sərgiyə salıb, bu boyda çəkiliş gəlir. Siz bilirsiniz ki, bu evə çəkiliş gələcək, düzdür. Qazanın gününə bax. Bilmiyorum. O göl kim oran nedir hele? Bak oran nedir? Bak bak o göl bak bak bak. Elkiz Məlim siz düz iş görmüşsünüz ki uşaqları çıxartmışsınız. Sığınacağa yerleştirmişsiniz. Uşağı çıxartdım hemen hemen. Yani uşaq indi. Hakikaten hastalık tutar böyle evde. Uşaq insan... Allah Allah. Ay Allah Allah. Olmamazlık. Ben göl iş bilirsen ki ne cürə vəziyyət desem. Sen o işi ben görebilirim. Başım gicəllənir. Qan, bütün ağ qanım yenir. Ay, çaydana bak. İndi bizden istediğin nedir senden Tilk Hanım? Ben hiç ne evi bir yeri değişmiyor. Kvartına kalmak. Can. Şunun için de hem de ben şunun için de ne ter kalın. Orada başınız güzellenmeyecek. Orada başınız güzellenmeyecek. O yeni evde. Halkın ve suyun içinde olmayacak. Kiraya verdiği evi. Suyun içinde olmayacak. Ay xanım, valla o su bəhanə deyə, sizin özünüzün canınıza təmizlik yoxdur. Qadın kimi, baba qazın üstünə bax. Mən pulu da görmüşəm, barı da görmüşəm, ay Antika xanım, o da yemək pişməyəcək. Hər şey görmüşəm. Ay xanım, sən var dövlət görmüşsən, qulluqçu tutmuşsan, qabağında işlətmişsən. Baba, quru çörəyi heç olmasa oradan götürərdim. Valla qulluqçuya da pulu vermədi, elə özüm işləyirdim. Yox, çörəyə qaş verməsizlik daxı. Bu qazan nə gündədir? Öyle vəziyyətdə də öyle, değil mi? Benim sudurgalarım gece tutanda, sen ellerim ki böyle yığılır. Onda ben komşunu çağırırım ki gel, orada komşuda bir gelin var. O, bu dakika harda kalırsan sen, hal hazırda. Yine orada otururum sabaha kadar, ay yatıram ki ben. Yolda oturursan? Yok, orada da, orada otururum, evin içinde. Orada da yatırsız oldu. Ben el evde yaşamamış ama gelip görmemiştir. Tabii ki 1 milyon yarımlık evde yaşamışsın, ben bunları bilirim. Ama çamsı getirdim. İndi hastayım axı, özüm yıxşırdım çok. Hamısı getdi də. Bəli, satdı. Uşaqları atasına vermək olmaz ki, İlgiz mənim uşaqları. Necə? Atası ilə əlaqə saxlayıb uşaqları məncə ona vermək. İndi bu kişini axtarır, hamı axtarır bu uşağın atasını. Adam da zəngin insan. Doğruda. Harda, necə oldu? Tapı. Gözün aydın olsun. Oğlan tapı bular kürəkəni. Ay Allah qurban olum. En azından uşaqlarına yer durar. O kişi benim qaraciyərimə 150 min pulu verdi ki, orada da qaraciyərimi malicə elədi. Çivir. Allah gəlib siz bu evdə. Sən nəyə malicə eləmədin? Niyə malicə eləmədin? Mikrofona danış. Ay yox, sənin tam malicə elətdirsəydin belə olmazdı. Sən tam malicə elətdirsən. Pul hara gəldi? Otelə qədər ayarlayım. Axırıncı dəfə qız deyir ki, 200 min pul göndərib ona ki, uşağına görə də. Bu 500 min deyir axı anası. Abi 500 min göndərib, axırıncı 200, 200 min. 200 min sahib tutarmaq var, e? Get götür, gör o kişinin o hala gətiriblər ki. Ən bahalı maşınları sürür, deyil mi? Hani indir? O maşınla saraydakı uşaqlara yemək yaparır. Hani indir? Əziyyətlə. Xanım, sizin əriniz nə işləyib, kim olub, nəçə olub? Əriniz. Məni? Hə. Əhəd Kərimovun qardaşı oğlu. Əhəd Kərimovun qardaşı oğludur da, Bərdənin katibinin. Mən Rövşən Məlim, rəhmətə gedib. Belə bir PMK'nın rəisi. Belə bir kişinin qızı niyə bu yola düşsün ki? Qızı yox, mənim yoldaşım oldu. Hətta ondan olmayıb sənin qızın da. Hə, düz deyirsən, Rövşən yoldaşımla deyir. Məncə həkimlər deyir ki, hər şey genə bağlıdır. Yaxşı, indi genə bağlısa, o cür kişinin qızı niyə bir olsun? Çox bilirlidir. Dörd dənə dili bilir o. Nəsə bu qadın, mən elə başa düşürəm ki, əgər siz deyirsiniz evə gəldi, evdə dalaşdı, mənim üstümə gəldi, həmən anda siz bilirdiniz ki, bu qızda dəyişiklik var. Həmən anda bu işi qabağın ala bilərdiniz, müraciət edə bilərdiniz. Ala bilmədim, xanım, çəkərim dabliyinim, nervlənirdim. Ancaq siz həmşə özünüz çəkərdiniz. Həkimlər üçün. Xanım, məsələ bilirsiniz nə olur? Ondan asıl olur, qızdan asıl olur. Qızdan asıl olur, qızı olur. Qızın asıl olur, qızın asıl olur. Özü də bu ananın gücü o qıza çatmaz. Keçən dəfə qızı ilə danışırdı burada. Biz deyirik ki, qıza heç nə demək olmaz da, ağır yükləmək olmaz. İki daşın arasında deyirik ki, mənim qaraciyərim ağrıyır. Yəni, buradan övladını sevən ana öz ağırlarını basar, öz ağırlarını biruzə verdirəməz. O ağırlardan biz də yaşamışıq, amma həmişə üzərinə gülmüşük uşaqların ki, o ağırını hiss eləməsin. Adam özünü sevir. İndi sual verək ona. 6 aydır qapalı məhsədə o maricə olur, az qalıb çıxacaq. Sizcə o qız düz yola qayıdacaq? Qayıdacaq.
Dəqiq. Sizə geri qayıdacaq. O siz eləmişsiniz onu. Başqa adamlar aparıb qoydu, iki çayı Heydər müəllim də apardı qoydu. Eşidir, eşitsin. Prokuror bu. O gəlib gedirdi. O hansı evə gələcək? Bu evə gələcək o qız. Həqiqətən. Necə yaşayır? Bu evə gəlib təzədən alırsan. Biz o evə gəlməyəcək, ev tutacaq, aparacaq. Ha, deməli, hər şeyi arzına görə deyirmiş ki, onu yarımcı çıxaq. Bəli, ölməyək sağ qalsam. Və sən yenə özünü düşünürsən, Ədqa xan, valla, mən filanları görməmişəm. Nə ilə aparacaq? Bunun pulu var ki, ev tutmağa. O kişi yəqin pul göndəcək. Siz nə qədər özünüzü çox istəyirsiniz? Siz evlatdan da, nəvələrinizdən çox... Yox, sən elə bilirsən, mən evladımdan özü canımı verərəm. O nədir, heylə ev olan, qadın ev olan. Sizin bir elə qızınız var cəmi? Ondan başqa uşağınız yoxdur.